Dostlar salam, hər birinizi xoş gördük. Mənim adım Orxan Məmmədov. Yeni dərsimə xoş gəlmişsiniz. Windows Server dərsimizi davam edirik. Azure dərsimiz paralel dediyim kimi gedir. Hal-hazırda Windows Server dərsimizdən davam edirik. Və biz də keçən dərsimizdən sharing mövzusunda biz qalmışdıq. Windows Server əməliyyat sistemində folderların sharing olunması, permissionlar, effective permission, inheritance əməliyyatı və digər mövzular. Bizdə deməli mövzulardan eyni zamanda keçən dərsimizdən qalan deməli nədir? Administrativ share haqqında bir balacası bu məlumat vermək istəyirəm. Administrativ share vasitəsilə dostlar siz İki funksiya yerinə gətirə bilərsiniz. Bunlardan biri nədir? Bir folderı share eləyəndə onun share olunmuş adının sonluğuna dollar işarəsi əlavə eləməklə siz həmin share-i gizli eləyə bilərsiniz. Və yalnız spesifik pəti yazmaqla, UNC pətini yazmaqla daxil ola bilərsiniz. İkinci bir tərəfi, siz hər hansı bir serverin diskinə daxil olmaq üçün, direkt diskə daxil olmaq üçün, D diski, Y diski və s. onun sonluğuna dollar işarəsi atmaqla birbaşa direkt həmin diskə daxil ola bilərsiniz. Əlbəttə, yəni admin hüququlu olan login password-ı istifadə etmək vasitəsindən. İndi gəlin biz ona server tərəfdən baxaq. Daxil oluram serverə. Hal-hazırda fikirləşirəm, məndə burada Windows client əməliyyat sistemi də açıqdır. Windows 10. 10-dur, 11 heç bilmədim nədir. Ya 10-dur. İndi bir dənə biz serverə daxil olacağıq. Administrator bir ədəd biz qovluq folder yaradıb onu share edəcəyik. Amma həmin sharingi dollar işarəsini qeyd etməklə edəcəyik. Sadəcə olaraq burada bir dənə məqam diqqət eləmək olunması məqam ondan ibarətdir ki, siz dollar işarəsini share olunmuş adı daxil etməlisiniz. Folderin özünün adının sonluğuna yox. İndi fikrimi gəlin izah eləyəcəm. Məni biz daxil oluruq serverə. Özür istəyirəm, telefonun səsini alım. Deməli, C diskində biz hal-hazırda gəlin bir ədəd folder yaradaq. Misal üçün adını da qoyaq, ta ki bunun hidden files. Bu hidden files folderında sağ düyməni vurdum, keçirəm properties-ə. Keçən dəfəki qayda ilə, sharing vasitəsilə biz buradan share əməliyyat edə bilərik. Amma mən bu share-i hal-hazırda eləmirəm. Əgər mən administrativ share eləmək istəyirəmsə, mən advanced sharing istifadə etməliyəm. Çünki advanced sharing mənə imkan yaradır ki, mən burada share adının sonluğuna dollar işarəsini əlavə edəyəm. Əgər bu qayda ilə mən getsəm, hal-hazırda bu birisi qayda ilə getsəm, bir dəqiqə mən sizə onu göstərim indi, bir saniyə. Deməli, dostlar, burada hal-hazırda baxsaq, deməli, bu dollar işarəsi, bu C dollar, D dollar bunlardan başqa. Yəni, mən daxil olsam hal-hazırda, bir dəqiqə, deməli, haradaydıq. Mən əgər bu qayda ilə share eləsəm, bu formada, o mənə dollar işarəsini imkan vermir eləməyə. Ona görə advanced sharingdə mən hidden files və sonluğuna dollar işarəsi ala verirəm. Permission tərəfə də gələndə, misal üçün, mən buradan permissionlar verə bilərəm. Taq ki, elə Cavad bəyə biz permission verək. Əlavə eləyə Cavad bəyi. Full access buradan verək, full control. Amma əlbəttə ki, biz onu sonra secure tərəfdən tənzimləyə bilərik. Məqsəd burada hələ ki, permission özündən bağlı deyil, sırf hidden file-ın administrativ share-i göstərməkdədir. Hal-hazırda mən bir folder yaratdım, fikir verin, pəti necə oldu. İki tərsinə server 01 adı yəni və folderin adı və sonluğunda dollar işarəsi. İndi gəlin, biz onu yoxlayaq. Keçirəm Windows Client Computer-ına. Daxil oluram buradan File Explorer-ə. Və File Explorer-dan hal-hazırda mən yazıram. İki server 01 DC /enter. Belə olan halda Cavadın parolunu yazaq. C Qaribov parolu da ümid edirəm ki, belədir. Fikir verin, burada nə var? Marketing, My Files və s. Amma bizim yaratdığımız Hidden Files adında folderı mən görmürəm. Mən onun üçün konkret olaraq onun pətini yazmalıyım. Yazıram bura Hidden Files və sonluğuna dollar işarəsini mütləq şəkildə əlavə etməliyəm. Belə olan halda fikir verdiniz, belə bir foldera birbaşa direkt daxil oldu. Yəni, bu həmin folderdir, mən görürəm. Sadəcə olaraq, Cavad bəyə bu pəti tam olaraq göndərmək lazımdır ki, bu fayl, misal üçün, gizlidir. Bu folder, bu share olunmuş folder gizlidir və siz yalnız onun sonuna dollar işarəsini yazmaqla daxil ola bilərsiniz. Çünki mən əgər dollar işarəsini yığışdırsam, enter vursam, bir fayl axıya qayda, fərqi yoxdur. O mənə error verəcək. Belə deyəcək ki, belə bir aksis eləyə bilməm, çünki belə bir şey yoxdur əslində. Okey, dostlar. Bu, administrativ share-in bir tərəfi. Bir daha qeyd eləyirəm. Yaddan çıxartmayın, çox xahiş eləyirəm. Siz share-i bu hidden files-ın sonluğuna, bura dollar işarəsi atmaqla bu məsələ həll olmur. Yəni, belə deyil bu. Folderin adı dəyişilmir. Share olunmuş adı dəyişilməlidir. Bunu xahiş eləyirəm, yaddan çıxartmayaq. Sharing-ə girirəm, advanced sharing-dən eləyib biz bunu. Bu arada deyəcəksiniz, niyə off-cylinder itdi? Çünki mən file
failin adını rename elədim. Failin adını share olmuş failin adını, folderin adını dəyişəndə sharing dayanır, stop olur. Bunu nəzər yadda saxlayaq. Bu belə. İkinci bir tərəfi, administrativ share-in digər məqsədi siz hər hansı bir diskə direkt daxil ola bilərsiniz. Tutaq ki C diskinə və yaxud bu E diskinə backup üçün biz qoyduğumuz diskə siz direkt girə bilərsiniz client maşınından. Mən yazır, yenə elə burada gəlin qeyd eləyək. Mən yazıram ki, tərsinə sürət C01, tərsinə sürət DC, tərsinə sürət C dollar işarəsi. Əgər bu formada yazıramsa, o mənə artıq share olunmuş folderların siyasını açmır ekranda gördüyünüz kimi. Enter vuranda administrativ credential istəyəcək, məlum məsələdir. Mən bura mütləq administrator yazmalıyam, çünki Cavadın öz parolu burada keçməyəcək artıq. Yazacaq. İcazə verməyəcək. Çünki C diski default qanunlara görə, standartlara görə icazə vermir. Amma əgər mən, yəni yoxlayaq o birisi diski, E diski yazsam, dollar işarəsini qoysam, enter vursam, burada yazaq administrativ hüququ olan credentialları. Sistem icazə vermir. Əslində icazə verməyəcək. C diski sistem diski olduğuna görə, Y diski də məndə hal-hazırda backup üçün istifadə olunduğuna görə bu disk icazə verməyəcək. Amma bunun tam rahat olaraq həll yolu var. Yeni bir disk əlavə eləyib oradan yoxlamaq olar. Gəlin yoxlayaq. Settings-ə girirəm. Bu virtual maşına hal-hazırda yeni bir disk əlavə eləyəcəm. Add eləyirəm. Yeni bir hard disk. Next. Next. Həcmi olsun 2 GB. Önəmli deyil. Finish. Virtual maşın səviyyəsində əməliyyatımı yekunlaşdırıram və keçirəm artıq Windows Server əməliyyat sisteminin özünə. Daxil oluram Disk Management-ə. Bunları siz artıq bilməlisiniz. Yəni bu artıq avtomatik olan proseslərdir. Belə deyək də. Sizin özünüzdə avtomatik baş verə eləyə biləcək işlərdir. Və bundan sonra artıq daxil olacaq Disk Management-ə. Windows Logo X düyməsini sıxdım. Daxil oldum Disk Management-ə. Həmin diski aktivləşdirəcəm. Aşağılara düşək. Sağ düymə online eləyirəm, sağ düymə initialize eləyirəm, NBR GPT fərq eləmir seçirəm, yeni bir volume yaradıram mən hal-hazırda burada, next, next, F drive olacaq, finish. Yeni bir diski yaratdım və File Explorer-də mən onu görürəm. İndi gəlin buradan yoxlayaq, görək daxil ola bilirikmi. Bu dəfə də buraxmasaq, başqa cür baxmaq lazımdır. Administrator və password. Okey, bu da buraxmır. Əslində permission var, sadəcə olaraq buraxmamağı biraz mənə qaranlıq qaldı. Bunun səbəbi başqa nə ola bilər? Bunun başqa səbəbi nə ola bilər? Network discovery-ni yandıraq, elə yoxlayaq. Ola bilər bəlkə? Bilmirəm, açıq bir fikrim yoxdur, baxmaq lazımdır. Gəlin belə eləyək. Biraz troubleshooting eləyək. Deməli, internet network... Network and Sharing Center, Advanced Sharing Center, Network Discovery-ni gəlin mən yandırım, Private Şəbəkə üçün də yandırım, bunu belə yandıraq, bir dənə belə yoxlayaq. Əgər o da olmasa, əslində ola bilsin, yenə olmasın, işləməsin. Ola bilər, sistem Access Denied göstərir, əslində göstərməli deyil. Belə bu formada biraz qeyd eləyək. Okey, gəlin dostlar, IP ilə yazım. 2 tərəsində server 1867, 7-də səhv eləmirəmsə bu serverin IP-si. Dollar. Okey, belə açdı. DNS məsələsindədir problem. DNS-ə sonra baxaram. Gəlin o birisi drive-i yoxlayaq. C, dollar. Okey, daxil oldu. Problem deyil. Bu DNS ilə bağlı məsələ idi. DNS-i sadəcə olaraq biz hələ ki tam konfigurasiyasını yekunlaşdırmamışıq deyə sistem tərəfindən buraxılmır. Default konfigurasiyalar imkan vermir, amma onu düzəldərik. O, bir sıxıntı deyil. Amma IP üzərindən işlədi. Administrativ share-də məqsəd nədir dostlar? Fikir versən, C dollar yazanda artıq mən həmin C diskinin özünün içini görə bilirəm. Bu Windows Server əməliyyat sistemidir. Daxil oluram buradan, daxil oluram CPC-yə, girdim C diskinə. Gördüyünüz kimi, bax, bu mənim öz C diskimdir və mən eyni failları direktor, yəni öz create maşınımdan da görə bilirəm. Dollar işarəsinin sonluğu əlavə etməklə. Burada hətta mən i dollar işarəsini yazsaq, digər diskə yönləndirəcək. Windows Image Backup. Gördüyünüz kimi, administrativ share bu işi görür. İki funksiya verir sizə. Bir, share olunmuş failı hidden eləyə bilərsiniz, gizli. İkinci bir tərəfi, siz direkt həmin serverin disklərinə daxil ola bilərsiniz. Əlbəttə, dediyimiz kimi, DNS-lə alınmadı, amma bu dəqiqə geri bir ciddi bir problem deyil, onu həll eləyərik. Çox güclü bir problemdir. Amma IP üzərindən işlədi, gördüyünüz kimi məsələ. Belə.
Bu bizdə oldu Windows Sharing əməliyyat sistemində administrativ share funksiyası. Digər məsələ bizdə slaydımızı davam eləyək. Administrativ share ilə biz sharing səsini yekunlaşdırırıq, mövzusunu yekunlaşdırırıq. Bizim dərsin növbəti mövzusu artıq printerlər barəsində olacaq. Bir iki printer növ haqqında danışacağıq. Şəbəkə printerləri və bir də lokal printerlər. Və bunu da yekunlaşdırandan sonra artıq yeni modula keçəcəyik. Burada bizdə sadəcə bir dənə o ingilislərin sözü var, wrap up eləyək, bir dənə ümumi. Ümumi olaraq bunu qeyd eləyirəm. Sharingdə biz NTFS sharing, NTFS permission funksiyalarını dərsini keçdik. Bu sistem, bu sharing permissionu sizə imkan yaradan, yoxdur, məsəl üçün bu faylı, bu folder, confidential folder nə olsun. Bunu bizə imkan yaradan NTFS fayl sistemidir. Cdisk NTFS fayl sistemindən format olunduğuna görə mən burada NTFS sharing, NTFS permission əməliyyatlarını eləyə bilirəm. Girirəm sharingə, mən qeyd etdiyim kimi məsləhət görülən var, hansı hissə nədir? Gəlin elə bir folder seçək ki, marketing olsun. Konkret, yəni adam olsun da o içərisində, user olsun. Share. Buradan share eləyə bilərsiniz. Permissionları buradan verin, sharingdən verin. Tutaq ki, read write olsun, fərq etməz. Security tərəfdən tənzimləmələrimizi eləyirik, eləyin. Yəni, Cavad Qəribov, tutaq ki, sharingdən full access verin, read write. Amma gəlin, misal üçün, NTFS security tərəfindən full control ilə modify, tutaq ki, götürə bilərsiniz. Yəni, full control odur ki, bu adam həmin folderı delete eləyə bilər, onun özü sharingini dəyişə bilər, eyni zamanda owner'ını dəyişə bilər. Amma full control'u yığışdırıb, modify funksiyasını versə, bu adam permissionları dəyişə bilməyəcək, bu adam həmin folderin owner'ını dəyişə bilməyəcək, amma onun içərisində girib fayl yarada biləcək, onu delete eləyə biləcək, kopyalaya biləcək, silə biləcək, digər yerə move eləyə biləcək, bu kimi funksiyaları eləyə biləcək. Əgər, yəni, indi baxır da, misal üçün, standartda adətən mən bunların hamısını yığışdırıram. Ancaq bu adamlara read, execute və execute funksiyası verirəm, list eləsin folderları, eyni zamanda read eləyə bilsin və write eləyə bilsin. Excel faylı açdı, tap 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 yazdı, save elədi. Write funksiyası var. Modify funksiyasına ehtiyac yoxdur. Ehtiyac yarandığı halda xüsusi təsdiqlə, maillə və s. ilə verilir ki, səhər gün bu folder delete oluna bilər. Yəni, bu kimi tərəflər nəzərə alınmalıdır. Və dediyim kimi, permissionları verən zaman mütləq şəkildə diqqətli olmalısınız ki, konkret şöbələrə, konkret adamlara permissionlar verəsiniz. Permissionın digər tərəfi, secure tutan advanced tabına keçəndə, burada inheritance hissəsi var idi, irsiliyi tərəfi. Biz irsiliyi haqqında bizlərə çox danışmadıq, çünki gələcək mövzularda irsiliyi haqqında danışacaq. Və bizdə eyni zamanda burada effektiv access hissəsi var ki, bu da effektiv permission hissəsidir. Bunu əvvəlki dəstərdə göstərmişdim. Belə. Bu dərsi də yekunlaşdırırıq dostlar. Sharing mövzusunu da yekunlaşdırdıq. Sharingdən növbəti dərsimiz bizim artıq printerlər haqqında olacaq və onunla da printerlərdə baxaq neçə slayt var. Elə çox yoxdur. Printerin əlavə olunması, printerin pozulması, print server haqqında biraz mövzumuz olacaq. Belə, özünüzə müğayyət olun dostlar. Videonu bəyənməyi, kanala da abunə deyilsinizsə hələ də abunə olmaqı unutmayın. Gələn dərslərdə görüşənə dək. Sağ olun, salamat qalın.